Ukraynadan qonaqlarım gəlir. Hardan gəlir? Ukraynadan. Çinizə deyərsən gəlib 2-3 gün bizdə qalsınlar. Bizim qonaqlar da getsin, onun evində qalsın. Öldü adıma xəbəri belə qəfil gəlir buna. Kim istəyirsiniz? Evin kişisini soruşanlar. Nastika evdə. O səni görmək istəmir. Hoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Proliti! Çingizin 70 min manata tikdiyi imarət. Qız Atası serialı 14 oktyabr saat 19:30-da. Baş sponsor Office Site mağazalar şəbəkəsi.